Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası və İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin birgə təşkilatçılığı ilə Milli İqtisadiyyat və İqtisadiyyatın əsas sektorları üzrə strateji yol xəritəsi, Milli İqtisadiyyat perspektivləri mövzusunda ictimai müzakirə keçirilib. Prezident İlham Əliyevin sərəncamı ilə təsdiq edilən strateji yol xəritəsinin başlıca istiqamətləri iqtisadiyyatın qısa, orta və uzun müddətli dövr üçün davamlı inkişafını təmin edəcək. Prezident yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının katibliyin icrası direktoru Fərasət Qurbanov dedi ki, bugünkü müzakirələrin keçirilməsində əsas məqsəd də vətəndaş cəmiyyətlərinin milli iqtisadiyyatın strateji yolla bağlı təkliflərini cəmləşdirmək, onların fikirlərini dinləməkdən ibarətdir. O, iqtisadi islahatların strateji yol xəritəsinin hazırlanması ilə bağlı işçi qrupunun yaradıldığını qeyd etdi. Bildirdi ki, işçi qrup 2020-ci ildə iqtisadi islahatların təhlili, eyni zamanda 2025-ci ilə qədər əsas strateji baxış, 2025-ci ildən sonra isə hədəf baxışının hazırlanması üzrə xüsusi sənəd üzərində çalışır. Sənədin layihəsi artıq hazırdır. Sənəd ictimai birliklərin, qeyri-hökumət təşkilatlarının rəyinin alınması üçün qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasına təqdim olunub. Hazırda mütəxəssislər bu sənəd üzərində müzakirələr aparır və yaxın zamanlarda onların rəyi müvafiq dövlət qurumlarına təqdim ediləcək. İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin icraçı direktoru Vüsal Qasımov isə dedi ki, ictimai müzakirə formatları regionlar üzrə, o cümlədən Şamaxı, Quzanlı, Gəncə, Xaçmaz, Lənkəran, İmişli və Yevlaxda aparılıb. İctimaiyyət nümayəndələri, fermerlər, ziyalılar, icra strukturları, bələdiyyələrin, vətəndaş cəmiyyətinin təmsilçiləri ilə görüşlər təşkil olunub. Bu müzakirələr Bakıda da davam edir. Sonra kiçik və orta sahibkarlıq, strateji baxış, strateji yol xəritəsi və vətəndaş cəmiyyəti və Azərbaycan maliyyə sektorunun inkişaf perspektivləri mövzularında çıxışlar oldu. Tədbir müzakirələrə davam etdirildi. Vətəndaş cəmiyyətinin nümayəndələri milli iqtisadiyyatın inkişafı üçün bir sıra təkliflər səsləndirdilər. Ramin Qurban, Emin Qəhrəmanzadə, Xəbərlər.